Şəmkirdə kütləvi zəhərlənmə qeydə alınıb. Qaystazın məlumatına görə hadisə rayonun 5-ci küçəsində yerləşən Mahmud Dönər satış məntəqəsində baş verib. Belə ki, ikisi uşaq olmaqla ona yaxın şəxs zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Dərhal onlara yardım göstərilib. Vəziyyətlərinin kafi olduğu bildirilir. Zəhərlənən şəxslərin sözlərinə görə onlar dönər yedikdən sonra özlərini pis hiss ediblər. Hazırda fakt araşdırılır.